Salam, hər vaxtınız xeyir. Mən Leyla sentyabrın 10-unu olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-20, gündüz 23-27, Bakıda gecə 18-20, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 767 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çıxacağı, ara bir yağış yağacağı gözlənilir. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 15-19, gündüz 23-28, dağlarda gecə 5-10, gündüz 10-15 dərəcə isti olacaq. Hava dəyişsə də, əsas odur ki, əhval-ruhiyyəniz hər zaman xoş keçsin. Sağlıqla qalın.